Hər vaxtınız xeyir. Probleminizi hər zaman işıqlandırmağa hazır olan komandamız bugün də sizin üçün qaranlıq qalan məqamlara aydınlıq gətirəcək. Siz də bizə müraciət edin ki, probleminizi işıqlandıraraq onun həllinə kömək edək. Bizə məktub şəklində müraciət etmək istəyənlər üçün ünvanımızı təqdim edirik. Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 2-21. Məktubda probleminizlə yanaşı ad və soyadınızı, şəxsiyyət vəsiqənizin seriya və nömrəsini və təbii ki, əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. İndi işıqlandıracağımız şikayətimiz Xəzər rayonu Şahan qəsəbəsi sakinləri tərəfindəndir. Onlar illərdir ki, yollarına axan çirkab sulardan əziyyət çəkirlər. Əmin olmaq istərdik ki, reportajımıza baxan aidiyyəti qurumların nümayəndələri heç olmasa indən sonra bu problemə biganə qalmayacaqlar. Hər halda belə bir şəraitdə heç kəs yaşamaq istəməz. Birlikdə izləyək. Xəzər rayonu Şağan qəsəbəsi yeni məhəllə adlanan ərazidən yan keçmək mümkünsüzdür. Baxmayaraq ki, buradakı mənzərə adamı yan keçməyə məcbur edir. Gördüyünüz bu yol artıq 3 ildən çoxdur ki, palçıq içindədir. Səbəb isə kanalizasiya borusunun partlamasıdır. Üfunət qoxan şəkli su yolları keçilməz edib. Xüsusilə piyadalar və avtomobillər üçün vəziyyət daha da dözülməzdir. Çarəsiz qalan sakinlər qarşılaşdıqları acınacaqlı vəziyyəti problemə danışıblar. 2 ildən çoxdur. Demək olar ki, belə acınacaqlı vəziyyətdir, çox pis vəziyyətdir. Cəmaat gedib gələ bilmir. Marşrut işləyir, 112 nömrəli marşrut. Buradan gəlmir. Cəmaat özümüz çəkiliş elədiniz, gördünüz ki, nələr var. Baxın, mən ərəbə ilə mən gəlmişəm, bilmirəm mən haradan gedim, necə gedim ki, mən evimə bir uşaqlı körpəli evdir. Bir, iki baçok su getirim gəlim, yəni keçə bilmirəm. Neçə dənə maşın düşmüşdü ora, hələ avtobusun biri düşmüşdü ora. Avtobusun biri düşmüşdü ora, adamlar palçığın içində, nə bilim, nə zülümlə. Yəni, bax, budur. Vəziyyət o yerdədir ki, buradakı insanlar maskadan, virustan qorunmaq üçün yox. Çirkab sulardan gələn üfunəti hiss etməmək üçün istifadə edirlər. 3 ildir bu məhlə bu vəziyyətdədir. Məhlə cəmatı burada bütün evlər, üzü bıyan, bıyan, hamısı qalıb suyun altında. Evlərin atıb gedən ailələr var burada. Evlərini atıb öz şəxsi evinə gedib kvartirant qalan ailələr var. Yaz ayında bu əziyyəti çəkən adam qışda görün nə əziyyətlər çəkirik biz. Qışda bərbat, cəmat hindi sapoqla gəzən, qışda rezun lotqanla gəzirik burada biz. Yolla əlaqədə biz uşağı məktəbə göndərəmir. Bir ildir buradan bir 40-a yaxın uşaq gedir məktəbə, 40-a yaxın uşaq bir ildir təhsilindən qalıb. Məhləmizə nə skoru gəlir, məhlədə bir yangın olsa, pajar olsa nə pajarını gəlir. Bu 3 ildə bu problem, bu su problemi səngimi bilmir. İldən ilə daha da şiddətlənir ki, səngimi bilmir. Bütün məhlədə uşaq dərsə gedə bilir. Nə üzr istəyən bir anamız, bacımız yola çıxa bilirlər, nə evimizə səhər skoru çağırmışam evə anama görə. Allah şahidim olsun ki, davar edilməli ki, girə bilmirdi həyətə. Yəni, imindir, bu gördüyümüz bu yol var, və buradan keçib gələ bilmirdi. Mövcud problemlə bağlı çəkiliş apardığımız küçədən cəmi 1 kilometr məsafədə yerləşən Şağan qəsəbə icra nümayəndəliyinin qapısını döydük ki, vəziyyətlə bağlı bir açıqlama alaq. Amma nəinki açıqlama vermədilər, heç qapını da açmadılar. Nahar fasiləsindəyik deyib, müsahibə verməkdən imtina etdilər. Şağan qəsəbə bələdiyyəsində də oxşar halla qarşılaşdıq. Həftə içi və iş saatları olmasına baxmayaraq, təəssüf ki, bağlı qapı burada da qarşımıza çıxdı. Əminəm ki, bələdiyyə və ya icra işçisinin biri bu küçədə yaşasaydı, 3 ildən artıq həllini tapmayan problem çoxdan həll olunmuşdu. Görünür, onlar özlərini sakinlərin yerinə qoymaqda çətinlik çəkirlər. Buna görə də küçə 3 ildir ki, bu vəziyyətdədir. Biz də öz növbəmizdə üz tutduq Azərsu Açıq Səhmdar Cəmiyyətinə. Qurumun mətbuat xidmətinin rəhbəri Anar Cəbrayıllı sözü gedən küçədəki vəziyyətdən agah olduğunu bildirdi. O qeyd etdi ki, ərazidə icra hakimiyyəti tərəfindən qrund sularının kənarlaşdırılması üçün xüsusi xətt çəkilib. Həmçinin hadisə ilə bağlı Azərsu mütəxəssislərinin əraziyə baxış keçirdiyini əlavə etdi. Son olaraq bildirildi ki, ərazidə qəzanın aradan qaldırılması ilə bağlı Xəzər rayon icra hakimiyyəti və Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən tədbirlər görüləcək. Ümid edək ki, verilən bütün vədlər icra edilərək öz təsdiqini tapacaq. Füzuli rayonu Rəfədinlik kənd sakini Arzu Məhərəmova isə Füzuli rayon məşğulluq idarəsinə şikayətçidir. Arzu xanımla bölgə müxbirimiz görüşərək məsələyə aydınlıq gətirəcək. Problemə işsizlik problemi ilə müraciət edən Arzu Məhərəmova Füzulinin Rəfədinlik kəndindəndir.
Hazırda rayonun Qaydış 2 qəsəbəsində yaşayan şikayetçi işlə təmin olunmadığı üçün ailə durumunun çətin olduğunu deyir. Arzuxanın məşğulluq mərkəzinə dəfələrlə müraciət etdiyini də bildirir. Mən bir oğlum var, onu hazırlığa göndərirəm, hal-hazırlıqda məktəbə hazırlığa gedir. Mən aldığım o çörək pulun onun ancaq müəlliminə verirəm. Xahiş edirəm, məni bir işinə təmir eləsinlər. Süpürgəçilikdə bilmirəm, xadiməlik bilmirəm. Mən onun müəlliminin pulunu vaxtı-vaxtında verim. Yoldaşım da onun bunun qapısında fəhlə işləyir. Gəldiyiniz özünüzdə çəkdiniz, gördünüz. Vəziyyətim çox acınacaqlıdır. Arzu xanımın probleminə aydınlıq gətirmək üçün əməkdaşımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Məşğulluq Agentliyinin 17 saylı Ərazi Məşğulluq Mərkəzi filialının Füzuli rayon nümayəndəliyinə üz tutub. Qurumun baş məsləhətçisi bildirib ki, Arzu xanım cəmi bir dəfə mərkəzə müraciət edib. Vətəndaş 2020-ci ilin aprel ayında məşğulluq mərkəzi tərəfindən qeydiyyat alınmışdı. Bundan sonra pandemiya dövrünə qədər yaradılmış müvəqqəti xarakterli ictimai işlərlə 3-ü 11-ci ay 2020-ci il tarixində işlə təmin olunmuşdu və 30-u 12-ci ay 2020-ci il tarixində əmək müqaviləsinə xitam verilmişdi və əmək müqaviləsinə xitam verildikdən sonra vətəndaş təşkil olaraq mərkəzə müraciət etməmişdi. Vətəndaşın müraciəti ilə əlaqədar deyə bilərik ki, vətəndaş mərkəzə yaxınlaşaraq bizə müraciət edə bilər və məşğulluq alt sistemində iş axtaran və işsiz vətəndaş kimi qeydiyyata düşə bilər və bundan sonra mövcud olan vakansiyalarla tanış olub, münasib işlə təmin olunması istiqamətində əlimizdən gələn qədərlə köməklik edə bilərik. Eyni zamanda vətəndaş e-sosial portalı vasitəsilə özü sərbəst şəkildə məşğulluq sistemində qeydiyyatdan keçə bilər və mövcud vakansiyalarla tanış olub özünə elektron göndəriş formalaşdıra bilər. Bundan əlavə vətəndaş mərkəzə yaxınlaşaraq işdən əlavə aktiv məşğulluq tədbirləri ilə tanış olub, özünə məşğulluq proqramı çərçivəsində avadanlıqlarla və yaxud da kət təsərrüfatı sahəsi üzrə heyvandarlıqlarla təmin olunmaq üçün müraciət edə bilər. Belə, ümid edirik ki, Arzu xanım bu sujeti izləyəndən sonra deyilən məsləhətlərə əməl edəcək və tezliklə işlə təmin olunacaq. Problem verilişinə baxırsınız. Paytaxtımızın küçə və prospektlərində dayanma durma qaydalarının düzgün təmin edilməsi, həmçinin piyadaların yeraltı və yerüstü keçidlərdən istifadə etməsi ilə bağlı polis əməkdaşları tərəfindən gücləndirilmiş nəzarət profilaktik tədbirlər davam etdirilir. Verilişimizin bugünkü qonağı Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru Araz Əskərli ilə məhz bu haqda danışacaq. Hoş gördük Araz bəy. Hoş gördük, yaşamınız xeyir. Təşəkkür edirəm öncə dəvətimizi qəbul edib gəldiyinizə görə. Araz bəy, nəzarət profilaktik tədbirlər nə zamandan başlayıb və nə zamana dək davam edəcəkdir? Əvvəla bildirmək istəyirəm ki, nəzarət profilaktik tədbirlər mütəmadi şəkildə həyata keçirilir. Yəni, bu, ümumi xidmətin təşkili ilə bağlı olan bir məsələdir. Sadəcə olaraq, vətəndaşlarımızın müraciətləri əsasında ümumi şəhərin dinamikasına, yollardakı intensivliyə, hansı ki küçələrdə daha çox yol tıxacılar əmələ gəlir, sıxlıqlar baş verir, harada ki bizim bu məsələlərdə nəzarət profilaktik tədbirlərin davam etdirilməsi, gücləndirilməsinə ehtiyacı varsa, bu mütəmadi olaraq həyata keçir. Yəni, bu konkret hansısa bir müddət üçün nəzərdə tutulmayıbdır və belə deyək, mövsümü və rubrik xarakteri daşımır. Zərurət olduğu üçün də bu proseslər əlavə tədbirlər planı çərçivəsində tərtib olunur və daimi də gündəmdə saxlanılır. Sosial şəbəkələrdə bir çox sürücülər narazılıq edir ki, əgər bu maarifləndirici xarakter daşıyırsa bu tədbirlər, nədən onlara həm də cərimə tətbiq olunur? Amma düşünürəm ki, nəzarət profilaktik dedikdə hər halda bu yalnız maarifləndirici xarakter daşıması demək deyil. Əvvəla bildirmək lazımdır ki, hər bir prosesi tənzimləyən qanunverici aktlar var. Yol nəqliyyat hərəkət iştirakçılarının da ümumi vəziyyətini tənzimləyən qanunverici aktımız yol hərəkəti haqqında Azərbaycan Respublikasının qanunudur. Bu qanuna əsasən mexaniki nəqliyyat vasitəsinin sürücüləri, yəni avtomobil idarə edən şəxslərin, eyni zamanda hərəkətin digər iştirakçıları, yəni piyadaların, velosipedçilərin, mopedçilərin və ümumən bütün hərəkət iştirakçıları üçün də həmin qanunverici sənədində vəzifə və səlahiyyətlər müəyyənləşdirilmişdir. Hər bir vətəndaş istər sürücü qismində olduqda, istər hərəkətin digər iştirakçı qismində olduğu təqdirdə öz qanunla qorunan hüquqlarını və eyni zamanda vəzifələrini bilməlidir.
Mütəmadi olaraq, xarakterik olaraq pozulan qayda pozuntularının da qarşısını almaqdan ötəri bizim keçdiyimiz bu cür nəzarət profilaktik tədbirlərdə həmin növ qayda pozuntularının qarşısını almaq və insanlara bir daha onları xatırlatmaqdır ki, yəni bu proseslər sizin hüquqlarınızın qorunması naminədir və siz də nəzərdə tutulmuş qaydada hüquq və vəzifələrinizi daim bilməlisiniz və müxtəlif növ qayda pozuntuları etməkdən çəkinməlisiniz. Səhv etmirəmsə, dayanma durma ilə bağlı qanunvericilikdə bir dəyişiklik də olunubdur. Dayanma durma qaydaları ilə bağlı qanunvericilik edilmiş sonuncu dəyişiklikdə burada əslində məqsəd ondan ibarət idi ki, nəqliyyat vasitəsini hansısa bir yerdə dayanma durma qaydasını pozaraq bu xətanı törətmiş şəxs əgər həmin xətanı bir ünvanda törədibsə və bu proses gün ərzində baş verirsə, o həmin ərazidə bir dəfə cərimə olunur. Bəzi sürücülərimiz isə bu dəyişikliyi səhv başa düşüblər. Hesab ediblər ki, gün ərzində paytaxtın istənilən küçə və prospektində dayanma durma qaydalarını pozmaqla bir dəfə cərimə olunacaqlar. Bu belə deyil. Əgər sürücü dayanma durma qaydasını, misal üçün, Əhməd Rəcəbli küçəsində saat 13:45 radələrində pozub, daha sonra gedib 14:50-də deyək ki, Rəşid Behbudovda, daha sonra 17:00-da gedib Füzuli küçəsində bu qayda pozuntusunu etməyə davam edirsə, burada sürücü bilməlidir ki, hər qayda pozuntusu məkana uyğun olaraq dəyişdiyi üçün fasiləsizliyi təmin etmək baxımından da biz burada inzibati tənbih tədbirinin seçilməsini qanunvericilik də bunu bu qaydada etməyi tələb edir. Yəni, sürücülərimizdə yanlış məlumat formalaşmamalıdır. Bilməlidirlər ki, qanunvericiliğin tələbi yalnız və yalnız bir nöqtədə fasiləsiz gün ərzində dayanan sürücülər üçün nəzərdə tutulmuşdur. Digər yerlərdə isə bu izah etdiyim formada baş verəcəkdir. Nə vaxtdan qanun qüvvəyə minib? Qanun artıq qüvvəyə minibdir. Yəni, sürücülərimiz bilməlidirlər ki, hal-hazırda həmin qanun verici sənədini dəyişdirilə bilər, bəli, qüvvədədir. Araz bəy, piyadalarla bağlı. Təəssüf ki, bugün də bir çox piyadalar qanunla müəyyən edilmiş piyada keçidlərindən istifadə etmirlər. Baxın, bu nəzərdə profilaktik tədbirlərin böyük bir hissəsi də elə piyadaların nəzərdə tutulmamış ərazilərdən keçid etmələri, eyni zamanda sürücülər tərəfindən piyadalara yol verilməməsi, bu kimi hallar da bizim tədbirlərimizin mütəmadi olaraq nəzər nöqtəsində olan hissəsidir. Çünki piyada vurmalar həmişə ağır fəsadlarla nəticələnir. Və piyada vurmaların qarşısını almaqdan tərəfdə, bax, sizin vurguladığınız məsələ daimi diqqət və nəzərdə saxlanılmalıdır. Çünki piyadalar yol hərəkatının qorunmayan iştirakçılarıdırlar. Və onlarla da bağlı hər hansısa bir hadisə baş verdikdə, bu ən yaxşı halda xəsarətlə yekunlaşır. Ona görə də piyadalarımız, dəfələrlə biz bunu vətəndaşlarımıza, piyadaçılara bildiririk ki, siz elə bir yerdən keçid etməlisiniz ki, bu sizin həyat və sağlamlığınız üçün bir nömrəli vəzifə kimi qarşınıza qoyulmalıdır. Yəni, yolun hərəkət istiqamətini nəzərdə tutmamış ərazilərdən keçid etmək və yaxud da ki, biraz, belə deyək, özünü rahatlıq naminə hər hansısa bir yeraltı və yerüstü keçiddən istifadə etməmək, yolları əslində qısaltmağı piyadalarımız fikirləşirlər. Amma bu, ümumən, insanın həyat yolunu belə qısaldan addımlardırlar. Bax, bu cür addımlardan da çəkinməyi piyadalara xahiş edirik və sizə deyim ki, bəzi piyadalarımız elə onlar üçün ən uğurlu olan və ən rahat olan yerüstü yəni yolların üzərində olan nizamlanan və nizamlanmayan belə piyada keçidlərindən də istifadəni düzgün qaydada etmirlər. Elə bu yaxınlarda biz bu barədə də apardıq, göstərdik və kütlə informasiya vasitələri də bunu kütləvi şəkildə piyadaların qayda pozuntusu etdiyi ərazilər var. Hansı ki, orada da çox qısa məsafələrdə onlar üçün keçidlər nəzərdə tutulubdur. Yəni, belə addımlar atmaqla öz həyatlarını təhlükəyə atmamaq onları tövsiyə edirik və mütəmadi olaraq göstərilən çarxlar, bu aparılan təbliğat işi də hansı ağır fəsadların olduğunu onların diqqətinə çatdırmaqdır ki, özlərinin həyatlarını təhlükəyə atmasınlar. Diqqətimi çəkən məqam ondan ibarətdir ki, bir çox Bakı kəndlərində yeni svetoforlar quraşdırılıbdır və onlar məhz piyadalar üçün nəzərdə tutulubdur. Bəli. Yəni, piyada istədiyi zaman o keçiddən, svetofordan istifadə edərək keçidi rahat şəkildə keçə bilər. Bəli. Amma
Eyni ilə də, məsələn, piyada keçidi əvvəl nizamlanmırdı, orada svetofor yox idi. İndi də svetofor qoyulubdu, amma yenə də riayət etmir. Gündəlik gördüyünüz prosesləri mənə qeyd etdiniz və bildirdiniz. Biz də baxın, bu cür müraciətlər əsasında, vətəndaşların bu cür müraciətlərini, özümüzün apardığımız müşahidələr, bilirsiniz ki, paytaxt hər bir yüksək səviyyəli texniki vasitələrlə nəzarət altındadır. Demək olar ki, bütün mərkəzi küçə və prospektlərdə, hər bir yerdə texniki qurğular quraşdırılmışdır və biz də bunların daimi şahidi oluruq və bu qənaətə də gəlinir ki, mütəmadi olaraq həmin növ qayda pozuntularının qarşısının alınması məqsədi ilə elə nəzarət profilaktik tədbirlər də bu məqsədlə həyata keçirilir. Piyadalarımızdan ən çox bizi narahat edən məsələlərdən biri budur ki, piyadalarımız bəzən elə kobud qayda pozuntuları edirlər ki, yüksək sürətli yollarda özlərini təhlükə atırlar. Çox intensiv hərəkət olan yerdə piyada keçidi ola-ola həmən o piyada keçidinin olduğu ərazidə qayda pozuntusunu edirlər. Və inandırım ki, sizi elə hadisələrin də böyük bir qismi elə piyadalar üçün nəzərdə tutulmuş keçidlərin yaxınlığında baş verir. Və sürücülər də özlərini rahat hiss edirlər ki, yəqin ki, piyada burada bu keçiddən istifadə edəcək. Yəni bir dəqiqəsini sərf edib o keçidə getmək əvəzinə həyatlarından keçirlər və buna görə də baxın, sizin də kütləvi informasiya vasitələrinin də bu istiqamətdə aparılan təbliğat üçün bizə köməyi bundan ibarət ki, insanlarımızı daim bu cür məlumatlarla, daim bu cür tədbirlərlə onların diqqətini hansısa yaddan çıxartmaq istədikləri qaydalara bir daha onları xatırlatmaqdır. Və Araz bəy, bir şikayətçimiz var idi. Konkret bir küçələr soruşacam sizdən. Xəzər rayonu Mərdəkan və Qala qəsəbəsində keçidlərlə bağlıdır. Orada Mərdəkanın üzü doğru gedəndə rahat marketlə üzbəyüz bir çox insanlar oradan qaçaraq keçirlər, piyada keçidi yoxdur yaxın məsafədə və eyni ilə də deməli Qala qəsəbəsində, Qala parkın yaxınlığında həmin şikayətçi də təzəlikcə onlar ailə üzvlərindən biri dünyasını dəyişir. Siz yəqin ki, nəzərdə tutduğunuz, səhv etməmsə, bu Bakı, Xəzərhan, deməli Heydər Əliyev, Havalimanı və Havalimanı Mərdəkan istiqamətində olan. Burada bilirsiniz ki, yolda hərəkət sürəti kifayət qədər yüksəkdir. Və həmin hərəkət sürətinin yüksək olduğuna görə də yollar hər bir tərəfdən piyadalar üçün bağlanmışdır. Yəni, piyadaların oradan keçid etməyinə ehtiyac yoxdur və oradan piyada keçidi ümumiyyətlə qadağandır. Çünki hərəkət sürəti var və orada dəmir məhəccərlərlə yollarda bağlanıbdır. Birincisi, piyadalar çox böyük özlərinin həyatlarını təhlükə atırlar, həmin yollardan keçməyə cəhd göstərirlər. Burada müxtəlif infrastruktur layihələri həyata keçirilibdir və mütəmadi olaraq da insanların hərəkətlərinin hardan çox olduğunu nəzər alıb, aidiyyatı dövlət orqanları həmin ərazidə keçidlərin inşası ilə də məşğul olurlar və bu da piyadalarımız da bilməlidirlər ki, mövcud infrastrukturda ora yaxın ərazidə də yerüstü piyada keçidi var. Sadəcə olaraq bəzən piyada, bax siz də bayaqdan biz bunu vurguladıq, bəzən piyada o 150-200 metr məsafəni, 300 metr məsafəni keçmək əvəzinə belə bir təhlükəli bir yolda özünü məhəccərlərin də üzərindən, yəqin ki, bizim tamaşaçılarımız da bunu dəfələrlə şahidə olublar. İstər sürücü qismində, istər də bəzi piyadaçılar özləri də mənim bu fikirlərimə razı olurlar ki, o məhəccərlərin üzərindən aşıb keçməyə və özlərinin həyatlarını təhlükə altına atmaqdan heç də çəkinmirlər. Və ən böyük faciəli vəziyyət burada yaranır ki, siz inanın ki, o yerüstü piyada keçidi olan yerdən belə düz onun altından keçməyə cəhd göstərilir. Baxın, bunlar da yol verilməz hallardır və belə hərəkət sürəti yüksək olan yollarda isə nəqliyyat vasitəsinin piyadaya toxunmağının ölüm olmamağı orada haradasa 0-1% arasında olan bir məsələdir. Təəssüf ki. Və sonda istərdim yenidən bu dayanma durma ilə bağlı bir sualımı da ünvanlayayım. Bir çox sürücülər dırnaq arası parking nəzarətçilərinə öz avtonəqliyyat vasitələrini etibar edirlər və dayanma durmanın qadağan olduğu yerlərdə saxlayırlar maşınlarını. Bəli. Və düşünürlər ki, həmin o dırnaq arası parking nəzarətçiləri onları bir zəmin yaradacaqdır ki, cərimələnməsinlər. Buna münasibətiniz necədir? Belə hallara yol verilməməlidir. Sürücülərimiz də
yol hərəkəti haqqında qanunun tələblərinin özləri kifayət qədər bilməlidirlər. Yəni yol nişanlarını yəqin ki bütün sürücülərimiz tanıyırlar və dayanma duruma qadağan edilmiş nişanın əhatə dairəsində nəqliyyat vasitələrini saxlamaqla qanunvericilikdə nəzərdə tutulmuş dayanma duruma inzibati tənbih tədbirini, yəni 346.1-ci maddəyə uyğun olaraq cərimələnmələrini artıq özləri seçmiş olurlar və nişanın tələbinə burada diqqət etmək lazımdır. Hər hansısa bir tanımadıqları, tez-tez yerlərini dəyişən insanların fikirlərini yox, yol nişanının tələbinə uyğun olaraq hərəkət etməlidirlər ki, bu cürdə vəziyyətdən üzləşməsinlər. Yəni, yol nişanı artıq hər şeyi öz sözünü deyir ki, burada saxlamaq olmaz. Çox sağ olun, təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyinizə görə və ətraflı bizi maraqlandıran məqamlara cavab verdiyinizə görə. Çox sağ olun, minnətdarım dəvətə görə, sağ olun. Dayanma durma qaydalarını pozan sürücülər küçə və prospektlərdə, ictimai nəqliyyat üçün ayrılmış zolaqları, həmçinin avtobus dayanacaqlarını zəbt etməklə həmin ərazidə yaşayan, mənzil başına vaxtı-vaxtında çata bilməyən digər hərəkət iştirakçılarının narahatçılığına və haqlı narazılıqlarına səbəb olurlar. Odur ki, bir daha sürücülərdən yol hərəkəti haqqında qanunun tələbləri çərçivəsində yollarda hərəkətdə olan digər şəxslərin hüquqlarının pozulmaması, özlərinin isə inzibati məsuliyyətə cəlb olunmamaları üçün dayanma durma qaydalarına düzgün əməl etmələri tələb olunur. Elə piyadalar da qaydalara düzgün əməl edərək həyatlarını sığortalamış olarlar. Problem verilişi bu həftəli işini yekunlaşdırır. Uğurlu və problemsiz həftə sonu arzusu ilə sağ olun, salamat qalın.